Bugündən ölkə ərazisində yaşı 65-dən yuxarı olan şəxslərin vaksinasiyasına başlanılıb. Lazımi avadanlıqlarla təmin edilən poliklinikalara artıq müraciətlər olunmaqdadır. Elə çəkiliş apardığımız iki saylı şəhər poliklinikasına yaşı 65-dən yuxarı olan pasiyentlər müraciət etdilər. Onlar qeydiyyatdan keçdikdən sonra təzyiqi və temperaturunun olub-olmaması yoxlanıldı. Daha sonra prosesə başlanıldı. Özüm fikirləşdim ki, yaş həddinə görə birinci vurmaq lazımdır. Ona görə gəldim vurdurmağa birinci. Yaxşı hissedirsiniz? Yaxşı hissedirim. Hər şey yaxşıdır. Heç nə hiss eləmədim demək olar ki. Həkimlər deyir ki, pasiyentlər qeydiyyatdan keçdikdən sonra bu barədə mütləq məlumatlandırılır. Sahə tip bacıları, sahə tip həkimləri aktiv şəkildə zəng eləmişik, hamı gəlib. Yəni könüllü gəlirlər, heç kəsi məcbur eləmirik. Gələn şəxslər də vaksinasiya olunub. Bugün hal-hazırda 13-14 nəfər olunub. Demək olar ki, elə bir şikayət eləyən olmayıb. Çünki bu vaksinasiya tam təsirsiz, inaktivləşdirilmiş vaksinadır. Yəni bundan qorxmaq lazım deyil. Heç bir əlamət, ağır fəsad ağırlaşma da vermir. Elə şəxslər olub ki, təzyiqi qalxıb, allergiyası olan olub. Onlar bir iki gün fasilə verirlər, onu müalicə edirlər, təzyiqi normal həddə salırlar, sonra gəlib vaksinasiyadan keçirlər. Yəni xroniki xəstələrimizi də biz dəvət edirik. Ağır diabetli xəstələrimiz var, dializli xəstələrimiz var, piyələnmə olan xəstələrimiz var, böyrək çatmamazlığı olanlar var. Onların hamısını biz dəvət edirik. Azərbaycanda koronavirusa qarşı peyvəndiləmə davam edir. Bundan əvvəl yanvarın 18-dən etibarən tibbi işçiləri, polislər və digər kateqoriyadan olan şəxslər peyvənd olunub. Bununla da Azərbaycan vaksinasiya edən ilk ölkələr sırasında qərarlaşır.